Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbovun istifa verməmişdən bir gün əvvəl çəkilmiş görüntüləri yayılıb. Görüntülərdə Talıbovun Bakı şəhərindən Naxçıvana qayıtması, təyyarədən düşdükdən sonra oğlu Seymur Talıbovla birgə hava limanının binasına doğru hərəkət etməsi əks olunub. Bildirilib ki, həmin gün Vasif Talıbov ilk dəfə hava limanının prezident çıxışından istifadə etməyib. Xidməti maşını onu təyyarənin trapının yanında qarşılamayıb. O, digər deputatlar kimi Naxçıvan Beynəlxalq Hava Limanının VIP salonundan keçib və oğlu Seymur Talıbov şəxsi avtomobili ilə atasını Naxçıvan şəhərinə aparıb. Qeyd edək ki, Talıbovun səhhəti ilə bağlı istifa verdiyi bildirilirdi.